Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusiyanın xalq artisti İvan Romaşko vəfat edib. Axşam az xəbər verir ki, sənətçi 92 yaşında Novosibirskidə dünyasını dəyişib. Onun ölüm səbəbi isə açıqlanmayıb. Qeyd edək ki, İvan Romaşko karyerası ərzində 100-dən çox film və tamaşada rol alıb.